Qazandığımız qələbə ordumuzun əzmi, əskərlərimizin iradəsi hesabına başa gəldi. Eyni zamanda ön cəbhə ilə yanaşı arxa cəbhədə bu savaşda mühüm rol oynadı. Karikaturaçı rəssam Şəhriyar Sarıca da öz növbəsində işləri ilə dəstək olanlardandır. 2015-ci ildə kirpi saytı yarandı, kirpi.info saytı yarandı, karikatura saytı, Azərbaycanda yeganə karikatura saytıdır. Biz demək olar ki, indi əsgərlərimiz necə Qarabağda qalib oldu, biz də o sahədə ermənilərin üzərində qalib oldu. Müsahibim qeyd etdi ki, bir karikaturanın ərsəyə gəlməsi üçün öncə kompozisiya müəyyən olmalıdır. Sujetin mürəkkəbliyindən asılı olaraq hazır olma müddəti də dəyişir. Dijital olmağı işin sürətini artırır. İndi, məsələn, sosial şəbəkələr dövrüdür. Məsələn, qəzetdən çox daha çox orada internet portalları, saytlar, sosial şəbəkələr, karikaturalar indi ən çox orada yayımlanır deyə. Onsuz da kağızda da çəksiniz, gedib printerdən çıxardır, dijital eləyəcəksiniz. Bu vaxt itkisidir. Şəhriyar karikaturalarında əsasən Müzəffər ordumuzu döyüş meydanında darmadağın etdiyi miskin düşməni təsvir edir. Onların elədiklərini çəkirik, dram alınır, öz elədiyimizi çəkirik, qəhrəmanlıq alınır. Dram nə mənada alınır? Qara yumor alınır onlarda. Yəni, haqsızdırlar deyə, yəni bunu tək karikatur olmasın, film olsun. Adamlar haqsızdırlar, yalandırlar, yalana bürünüblər. Azərbaycanda karikatura bir janr olaraq hələ əsrin əvvəli, Mola Nəsrəddin və əsrin ortası kirpi jurnalları vasitəsilə böyük populyarlıq qazandı. Müasir dövrdə artıq texnologiya çox yüksək səviyyə gəlib çıxdığına görə, inkişaf yüksək səviyyə gəlib çıxdığına görə, artıq bunu əllə, karandaşla deyil, digital art deyilən bir rəssamlığın bir qolu var, bir növü var. O vasitələrlə yerinə yetirilir. Kompüterdə çəkirlər, proqram vasitəsilə eyni təsvirləri və artıq o təsvirləri paylaşırlar və yaxud da çap edirlər, fərqli formalarda istifadə edə bilirlər. Karikatura, animasiya sahəsində də digər hər şeydə olduğu kimi düşmən məğlub edilir. Həqiqətlərin dünya ictimaiyyətindən çatdırılmasında incəsənətin rolu əvəzsizdir. Böyük qələbəmizdə bu kimi işlərin də payı danılmazdır. Bəhram Rəcəbquluzadə, Mirzə Abbasov, Orxan Ağazadə, Səhər Çağı.